Bəli. Eşidirəm. Bu saat. Arif. Səni istəyirlər. Cavan bir xanımdır. Eşidirəm. Nə vaxt? Nə üstə? Yaxşı. Yaxşı. Axşam görüşərik. Aman Allah, sənə nə olub? Toğrulu tutublar. Nəyə görə? Bilmirəm. Onları meydanda tutublar. Zəngurun kim idi? Toğrulun tanışı idi. Çox həyəcanlı danışırdı. Öyrənim görüm nə məsələdir. Dünya dağılır. Siz de arxayın oturmuşsunuz evde. Eşidirsiniz? Bir Allah şahiddir ki, meydanda ne hengamı var. Hatta bizim koca müəllimlerin gözlerinden gildir gildir yaş gelir. Heç neden baş açmaq olmur. Size ne olur? Ne olacak? Doğrulu tutulur. Necə yani? Arif getdik. Yok yok, ben özüm giderim. Səfəhləmə, vəzifəli dostlarımıza ne gelip ki? Yok yok, gerek özüm giderim. Sen gelir, evde kal. Birden zeysad eliyan olur. Ama yok, gel öyle bir yerde çıkak. Sen işe geceyim ben. İsmet ev adamıdır, tahta. Birliğini nümayiş ettirirsiniz. Buyurun. Bu birliği göz bebeği gibi korumak lazımdır. Araya nifak salmak. Eyleş. Halkın bir hissesini başkasına karşı kaldırmak isteyenlere. Her tür fitnekarlara yol vermeyin. Eşidirim sizi. Gücünüz yalnız birliktedir. Ben zargarlıyım. Tutulan talebeler arasında benim oğlum da var. İndi onun ahırı ne olacak? Onu bırakacaklar. Elbette bırakacağım. Demokratiya da. Bakmayarak ki oğlunuz milisi vurup. Necə yani vurup? Ve siz bilmirdiniz?
Bəs siz demədiniz axı bu işin axırı necə olacaq? Onu buraxacaqlar? Mavinim Eyvazova yaxınlaşın. Dəhlizin sonunda soldakı otaq onundur. Sağ ol. Ondan dil tapa bilərsiniz. Laf elə bu saat gedin yanına. Nailə, Cəfərovu yanıma çağırın. Həh, danışdıq. Yaxşı, yaxşı. Hələlik. Eşidirəm sizi. Rəis məni sizin yanınıza göndərib. Mən zərgərlərin atasıyam. O ömründə milisəzədə düşməyib, özü də çox yaxşı oxuyan uşaqdır. Amma buna baxmayaraq, o bizim işçimizə əl qaldırıb. Mən sizdən bir ata kimi öz oğlumun... Üzr istəməkdən keçib. Sabah üçdən. Təşəkkür edirəm. Buyurun. Belənçi inteligentlə iş görmək olar. Bu adama çatdır ki, sənədlərini Eyvazovun yerinə hazırlasın. Zənnimcə bu dəfə prokuror tolasının quyruğu qapı arasında qalacaq. Bəlkə biraz gözləyək, daha arxan vaxta qalsın. Əsl məqam indidir. Məsələ də həll olunmaq üzrədir. Ona da fürsəti əldən verməyəcəyik. Bu saçları da qaydaya sal. Sən haqlı deyirsən, İsmət. Rəis məni çox yaxşı qarşıladı. Özü də Mavininin yanına göndərdi. O nə dedi? Dedi ki, sabah saat 3-də gəl. Barmağı ilə də göstərdi, elə bil karım. Fil qulağında yatmışsan, ay fağır. Görünür, 300 manat pul istəyir. Elə şey ola bilməz. Onda rəis... Yox, ay, sakit ol. İşləri körərsən. Dostlara zəng eləmək lazımdır. Yox, yox, heç ağlına da gətirmə. Niyə zəng vurmaq istəmirsən? Axı, söhbət bizim balamızdan gedir. Bacarmıram. Burada qeyrət məsələsi var. Bəli, eşidirəm. Ağlama, qızım. Elə şey ola bilməz. Axı, onlar mənə söz veriblər. Yox, yox, narahat olma. Darıxma, qızım, darıxma. Kim idi o? Həmən qızıdır, Toğrulun tanışı. Nə deyir? Yaman narahatdır. Deyir, adamları döyürlər orada. Bəlkə də düz deyir. İndiki zamanədə nə desən olar. Burada 200 manatdır. Apar, uşağı buraxdır. Bilirsən ki, dik başdır o. Qutar onu sən Allah. Oğlum bizi soydu. Bəlkə mən apar? Yox. Özüm aparacaq.
Вашингтон. Как уже сообщалось, в столице Азербайджана Баку состоялась общегородская забастовка. Собравшиеся рабочие, интеллигенции, а также представители неформальных объединений требовали освобождения задержанных студентов. Руководство республики пытается вступить в переговоры. Thank you.